Belə baxırsınız, deyirsiniz ki, bunun 17 yaşı var. Hələ. Demək, nə danışması var, nə eşitməsi. Eşitirsən? Danışıb eşitirəm. Sən Allah. Hər vaxtınız xeyir olsun. Nə gözəl. Elgiz uşağın dilini danışdı. Bəs mən də əl qatmışam bayaq özümə ki, orada belə... Gəlib, kız yaqın mənə dəli kimi baxıb ki, bu dəli deyərdim. Gəlib, dəlmişam bayaq onun qabağını başlayacaq, belə-belə şey. Bu da görür mənə belə... Möcüzə baş verdi, Elgiz onun dilini açdı. Bəs sən, ay qızım, mən belə-belə danışanı səhədək, mən dedim ki, nəyə qatmışsan özünə, nəyəcəm demədim mənə? Kızın gözündə problem var, görməyib. Qızın gözündədir problem. Ay, mən səhv salmışam, ay Allah, sənə quzu kəsərəm elə. Sən elə. Sənə demək, problem gözündə imiş. Eşitmən, amma danışman var imiş.